Ben adım Yusuf Babatabek. Şurada Atatürk Merkezi'nde gelmeye 2 ay oldu. Şurada web destulaş kursunda 2 aydan beri okuyup geliyor aklımdan beri. Kök mersen öğrendik bize. Okutuşumuz Fazlıcan Kamran Bey. Bize yaxşı ders bereden mersen öğrendik tuttu. JavaScript, CSS, HTML. Hem de şu mersen öğrendik oldu 2 ay dağımında. Ben bir sakın tenleyen sebebi bu. Hazırki zaman tələbi şu desturlar, şu kompüter texnologiyaları gəlib olan üçün şu saxan tənlə gəlmək. Bu saxa gələcəkdən biz zaman tələbi olub qalsa gərək də bu olayım. İki ayda bəri şurada oxu gəyət qalmasam, öz gəlişlədim kətdə bu oldu. Əvvəl bir neçə yaxşı bilməsədim desturlarını, hazır bilməsiz o dağışı. 3-4 yıldan ki, mən bu haləsə şu desturlar boyunca yaxşı nəticələr erişəm mən də bu olayım. Mən qıyınçılıqa duç gəyən vaxtlarım, şu kəttə-kəttə biznesmen adamlardan, proqramist adamlarını, məsələn, etdən işlərini görüb, şunlardan motivasiya alıb, mənə davam etdirəm özüm işim. Mən şöyrədə 3-4 ay davamında okul bölgən gəmdən ki, şu etdən işlərim gələcəkdə olma nəticə bərəlmə qalsa, şundan qorqama, gələcəkdə nəticə bərişi üçün etdən işlərim hazırdan ideal hərəkət edəmək. Mən şu bizə oxuturan Kəmran ağı, kətlə rəhmət aydamam, şu Kəmran ağının mexnətləri xudaxalası gələcəkdə kətlə nəticələ bələddə boyluyman, mənə kətlə rəhmət aydamam.